Paytaxtda və ətraf rayonlarda zaman-zaman binaların və fərdi yaşayış evlərinin qarşısına müxtəlif manilərin quraşdırıldığını görürük. Səbəb isə bəllidir. Digər şəxslərin həmin ərazilərdə nəqliyyat vasitələrini park etməsinin qarşısını almaq. Bəs belə manilərin yerləşdirilməsi qanunla necə tənzimlənir? Dayandığımız yer Həsən Məcidov küçəsidir. Hansı ki, belə mənzərələr ilə tez-tez qarşılaşırıq. Əsasən, məhəllələr arası yerlərdə bina sakinləri öz avtomobillərini saxlamaqdan ötürü belə xüsusi maniyələr yerləşdirərək, hətta üzərində qıfılı da görmək mümkündür, öz avtomobilləri üçün şəxsi parking yeri yaradırlar. İnsanlar da fikirləşmək lazımdır ki, insanlar burada yaşadığı yerə məcburdur baba elə şeylər eləsinlər. Ki, bunların yerlərində saxlanır. İşdən arğın yorğun gələndə cəmat evinə qalxa bilmir. Yaz yeridir, xeyir işdə olur. Heç kim gəlib gələmir də ya. 5 mərtəbələrin qabağında şlaqbanlar qoyublar. Ancaq öz maşınları girsin. Nə ehtiyac var ki, yəni burada. Hamı burada yaşayandırsa saxlamağa yer tapacaq da maşını. Bir yer tapmırlar hər kəsə, yəni evinə gəlib dincəlmək istəyir, qarajı yoxdur. Saxlamaq üçün məcburiyyət qarşısında bir addım atırlar. Obşu həyətdir də, qırğın qiyamata çıxırlar. O deyir, burada biri saxlayır, o sonra o birisi gəlir, orada saxlayır, bura mənim yerimdir. Aralarında o gündən də qırğın qiyamət olmuşdu burada. Bu cür mənzərəyə bir çox ərazidə rast gəlmək olur. Ekspertlər deyir ki, əslində vətəndaşları müəyyən qədər anlamaq olar. Biz qanun tərəfinə baxsaq, təbii ki, qanunsuzdur. Bunu hamımız bilirik, vətəndaş özü də bilir. Amma vətəndaş tərəfindən baxanda görürsən ki, onun da başqa bir yolu yoxdur hazırda. Yəni, o öz təhlükəsizliyini düşünür, evinə gəlir, məsələn, binadırsa orada saxlamalıdır və bəlli bir ərazi zəbt olunur. Kimlərsə gəlib saxlayır orada və yaxud maşınlar çox sürətlə keçir oradan, vətəndaş da başqa çarə tapa bilmir. Yəni, bələdiyyə, məsələn, o sakinlərlə bir sorğu keçirib desə ki, sizin probleminiz nədir, biz nə edə bilərik? Bələdiyyə onu aidiyyəti qurumlarla razılaşdırsa ki, biz burada bu şəkildə tənzimlənən, yeri gələndə, məsələn, yanğın olanda, yanğın söndürən gələndə onu aça biləcək bir format olsa, məncə bu daha anlayışlı olar. Bakı Şəhər Dövlət Yol Polis İdarəsindən də deyilir ki, yolların hərəkət hissəsində sədlərin və şlaqbanların quraşdırılmasına və nəqliyyat vasitələrinin hərəkətinin başqa üsullarla kəsilməsinə və yaxud avtomobil yollarında nəqliyyat vasitələrinin və piyadaların hərəkətinə maneələrin yaradılması yol verilməzdir. Belə hal aşkarlandığı təqdirdə Azərbaycan Respublikası İnzibat Xətalar Məcəlləsinin 354-cü maddəsinə əsasən fiziki şəxslər barəsində 80 manatdan 100 manatına qədər, vəsfəli şəxslər barəsində 400 manatdan 500 manata qədər, hüquqi şəxslər barəsində isə 3000 manatdan 4000 manata qədər cərimə nəzərdə tutulur. Cərimələr tətbiq olunsa da bir çox ərazidə belə hallar müşahidə olunur. Görünən odur ki, qanunvericiliyin tələblərinə əməl edilməsi üçün cəzaların sərtləşdirilməsinə ehtiyac var. Səbinə Həsənova, Xəyyam Kərimli, Lamiyə Xəqayni qızı, ARB xəbər.